İndi təqdim edəcəyimiz süjetdə Vətən müharibəsində şücaəti ilə seçilən Munis Abbaslının döyüş yolundan danışacağıq. Bugün şəhidin doğum günüdür. Beyləqanda dünyaya göz açan Munis rayonun şəhidlik məqamına yüksələn 400 qəhrəmandan biridir. Ölən ölmür, ancaq şəhid olur. Burada ölən ölmür, ancaq şəhid olur. Şəhid Munis Abbaslının əlində avtomatla döyüş meydanında dediyi sözlərdir bunlar. Səmimi və xoş xasiyyəti ilə seçilən Munis uşaqlığından fiziki hazırlığı ilə seçilir. Sərbəst güləşlə məşğul olur. 2018-ci ilin aprel ayından ordu sıralarına çağırılır. Vətən müharibəsində isə Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə iştirak edir. Ona xahiş elədim ki, büdcə gün mənim üçün bugün girmədə döyüşə, mən pis yoxu görmüşəm. İstəmirəm bugün girəsən. Ata narahat olmaq. Gələcəm, o hissəni danışa bilmirəm, o hissəni elə bir təzdən yaşayıram. Çətin olsa da Munissiz dözməyə, amma fəxr eləyirəm mən Munislə. Çünki bir dəfə də olsun o məndən kömək istəmədi. Mən özüm 18 il xidmətim var. Xidmət elədiyim uşaqlarla da bir yerdə xidmət eləyirdi. Munisin ən böyük arzusu şəhid olmaq idi. Bu, onun son zəng lentində də əks olunub. Özüm də özümə həmişə deyirəm ki, mən evimdə bir mələk saxlamışam, amma ana olsam da bilməmişəm. Dostuna dediyi sözdür. Yəni, sənin ən böyük arzun şəhid olmaqdır. İnşallah o da nəsibin olar. Bax bu cür. Amma son axırıncı ayın 13-ü günü həm yuxumu da görmüşdüm. Onu da o cür zəngi bax xışıltılı, bax xızıntılı danışırdı. Belə telefon əlindəki ana. Haqqı mənə halal elə. Narahat olma. Hər şey yaxşı olacaq. Gülər üzü ilə tanıyardı hər kəs onu. Simasında həmişə təbəssüm olardı. Elə otağında da bizi gülər üzlü fotoları ilə qarşıladı. Munis Abbaslı 2020-ci il oktyabrın 14-ü şəhidlik zirvəsinə ucalır. Bugünsə onun dünyaya göz açdığı gündür. Yaşasaydı 25 yaşını qeyd edərdi. Oktyabr ayının 14-ündə qardaşım başladı 5 dəfə zəng vurmağa. Yəni tez-tez danışdıq. Bir zəngi var idi ki, yəni 12-nin yarısında qardaşım zəng vurub, mən o zəngi görməmişəm. Geri dönüş elədim, ondan sonra ona zəng çatmadı. 13-ü keçdi, oktyabrın 13-ündə qardaşımla əlaqə saxlaya bilmədik, danışmadıq. 14-ü yenə artıq nigarançılıq başlamışdı bizdə. Bununla fəxr eləyirəm, şəhidlərlə fəxr eləyirəm ki, nə yaxşı ki, onlar bu günləri bizə yaşatdılar. Munis Abbaslı döyüşlərdə göstərdiyi şücaətlərə görə orden və medallarla təltif olunub. Şamilə Şamil qızı, Kamran İsayev, ASTV xəbər.